necə olduğundan bağlı gün bayaq danışdığı için danışardınız. Mən səhər kesimdən görüm ki, atım zomar qapısının ağzındadır. Getdim ki, atı gətirəm. Atı gətirmək istəyəndə gördülər, mən gəldim, atı saldılar içəri. Atı içəri salın olsa olur, mənim üstümə hücum elədilər. Yıxdılar məni, yeri itələdilər sonra da, əlimi bağladılar, məni döydülər. Qon qoşu gəldərlərimdən aldılarım. Siz ayağınızı ata ilişdi, mən bilərəm. Qol, əlimi bağladılar, mənim atı kəndimlə. Məni döydülər, qon qoşu gəldi. Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Sizinlə studiyada mənəm Mirzə Hüseynov Qalaniyusun xüsusi buraxılış efirdədir. Belə ki, son dəqiqə xəbərini sizin nəzərinizə çatdırmaq istəyirik. Göranboy rayonunda çox dəhşətli bir hadisə baş verib. Ümumiyyətlə, iki gündür ölkədə qadına şiddət mövzuları qabarıb. Və məsələ də bundadır ki, bu hadisələrin hamısı, hər iki hadisə, indi hal-hazırda nəzərinizə çatdıracağım da hadisə, Beyləqandakı hadisə və bugün Göranboyda baş vermiş hadisə, hamısı yəni bölgələrdə baş verib, bəlkə də paytaxtımızda da belə hadisələr baş verir, sadəcə olaraq o qədər qabarmır və yaxud o qədər də kütlə informasiya vasitələri bu barədə məlumat əldə edə bilmirlər. Məsələ nə yerdədir? Məsələ ondadır ki, deməli, bugün Göranboy rayonunda səhər saatlarında çox dəhşətli bir hadisə baş verib. Bir qadını sözün əsl mənasında ata bağlayaraq sürüyüblər və küçədə sürüyüblər və kənd sakinləri onun köməyinə çatıb, qadın müxtəlif xəsarətlərlə əzilmiş, deşilmiş, sıyrılmış yaralarla çatdırılıb xəstəxanaya və dərhal ona Göranboy rayon mərkəzi xəstəxanasında müdaxilə edilib və ona ilk yardım göstərilib və bildirilir ki, deməli, Qalaniyusun yerli bürosunun verdiyi məlumata görə, Qalaniyusun bölgə müxbirinin bizə verdiyi məlumata görə məsələ nə yerdədir? Məsələ ondadır ki, deməli, Göranboy rayonu icra hakimiyyəti nümayəndəliyindən Nizadil müəllimlə əlaqə saxlanılıb və o bildirib ki, dəqiq olaraq qadının orada sürdülməsi və yaxud da belə deyək, o atın oğurlanması ilə bağlı heç bir dəqiq məlumat verə bilmərəm, amma həqiqətən də xəsarət alan qadın var və o xəstəxanaya yerləşdirilib, oğurluq hadisəsi olmayıb bizim bildiyimizə görə, sadəcə olaraq həmin xanımın atı, belə deyək, darvazadan və yaxud deyək ki, indi çəpərdən hardansa çıxaraq qonşu həyətinə gedib və qadın da elə bilib ki, qonşular onun atını oğurlayıb. Kənd sakinləri isə deyir ki, kənd sakinləri və hadisə şahidləri bildirir ki, qadın bir həftədir ki, itmiş atını axtarırmış və öz atını, belə deyək, atının səsini mi deyə, ya özünü mi deyə, qonşuda görüb, qonşunun həyətində görüb, yaxınlaşıb qonşuda və orada mübahisə yaranıb qonşular arasında və qonşunun qolu zorlu iki yaxını, belə deyək, kişi xeylaqları, ya oğludurmu, ya həyat yoldaşıdırmı, onu dəqiq deyəməli, ya da ki, hər ikisi olub orada. Qadını əvvəlcə döyüblər və döydükdən sonra qadının əl ayağını ata bağlayaraq sürməyə başlayıblar və küçədə sürüyərkən bunun kənd sakinləri və hadisə şahidləri bildirir Qalaniyusun yerli bürosuna və bütün məsuliyyəti təbii ki öz üzərimizə götürürük. Bölgə müxbirimiz də bu barədə məlumat verir. Eyni zamanda yəni kənd sakinləri, şahidlərin sözləridir bunlar. Qadını küçədə sürüyürlər və kənd sakinlərindən iki nəfər yaxınlaşır artıq o qadına, müdaxilə edirlər ki, at artıq qadına daha çox xəsarət yetirməsin, yerdə sürüməsin, yerdə sürütləməsin deyə qadını azad edirlər və dərhal xəstəxanaya çatdırılıblar və Göranboy rayon deməli, hüquq mühafizə orqanları da hadisəyə müdaxilə ediblər. Hadisəni törədən şəxslər saxlanılaraq Göranboy rayon polis şöbəsinə çağırılıblar, daha doğrusu gətirilirlər və qadın isə hal-hazırda Göranboy rayon mərkəzi xəstəxanasındadır, müalicə alır. İndi orada müəyyən kütləvi informasiya vasitəsi, xüsusilə bölgə müxbirimiz yeni xəbər əldə etdikcə sizə də çatdıracaq. Allah Azərbaycanımızı qorusun, hələlik.